Ha, indi görünür mən. Hə. Ee, 110-la davam edirik. Müəyyən bir əlifba simvollarından istifadə etməklə ən çox 65536 sayda fərqli söz əldə etmək olar. Deməli, 65536 sayda fərqli söz əldə etmək olarsa, 65536 da 216 olduğuna görə onda bir dənə söz 16 bit olur. 16 bit. Bir dənə söz 16 bit olur. Və hər sözdə Onu 4, da dördə bölürəm. 4 simvoldan ibarət. Bəli. 4 simvoldan ibarətsə, onda bir simvol olur 4 bit. Əlifbanın gücünü dedikdə isə bu 4-ü gətirib 2-nin qüvvətinə qaldırırıq. O da deyir 16. Cavab oldu 16. Nə aydın Müəllimlər, xahiş üzr istəyirəm Nazim müəllim, xahiş edirəm mikrofonunuzu bağlayın. Çox xahiş edirəm sizdən müəllimlər. burada nə aydın olmasa deyin zəhmət olmasa. Nazim müəllim, Bəli. ə, bir dənə biz indi düstur var da, həcm bərabərdir, simvol vurulsun, bit və bərabər emi. O düsturdan istifadə edərək tapa bilmərik. O rol oynayar burada. Bəli, yəni ki, həcm simvolun bitə olan hasilinə bərabərdir. Onda biz burada simvol tapmaq üçün həcmi onda sözün sayına bölməliyik də. Həmin oradan tapılır. Bəli. Həmin düsturdur müəllimə. Hə, Simvol. mən o yolla tapıram, deyirəm, düzüm eləyirəm. Mən həmişə o Bəli, bəli, bəli. düsturu təsvir Düzdür. eləyirəm. Tamamilə düzdür. Bəli. Düzdür. Məlumat 16 simvoldan ibarət olan əlifbanın hərflərlə yazılıb, məlumatın uzunluğu 120 simvol olarsa, 16 simvoldan ibarət olan əlifbanın hərfləri ilə yazılıb. O demək ki, 16 simvollu hərf əlifbada yazılıb. 16 simvollu əlifbada bir simvol nə qədər olar? 4 bit olar. Niyə? Çünki 16 2-si 4-dür. Bir simvol 4 bitdirsə, bax bir dənə simvolun hər hansı bir A simvolu 4 bitdirsə, 120 7 bilir. mənim də Hə- 120 dənə simvolum var. Həcmi soruşur. Hə, həcmi soruşur. 120 dənə də X olacaq. Vuracam bir-birinə 480 bit eləyəcək. O da deyəcək B variantı. Hə, burada da elə bil müəllimə, biti vurduq simvola da həcmi tapdıq. Sizin dediyiniz düsturdur da müəllimə? Bəli, Hə, 480. hə, hə. Yəni asan yol indi müəllimlər soruşurdu, deyirəm, yəni mən belə işləyirəm. Bəli. 512 simvol yaddaşda 3 kilobit yer tutur. 512 simvol əlifba demir ha, 512 simvol deyir. Deməli, 512 2 üstü 9 yazaq da. 2 üstü 9 simvol yaddaşda 3 vurulsun 2 üstü 10 bit yer tutur. Kilobiti bitə gətirdim. Bir simvol isə yaddaşda x bit yer tutacaq. Tənasüblə tapanda. X deməli bunlar tənasüblə vurulanda olacaq 2 üstü 9x bərabərdir 3 vurulsun 2 üstü 10-a. Və x-i də tapmaq üçün 3 vurulsun 2 üstü 10-u böləcəm 2 üstü 9-a. 2 üstü 9 ilə 2 üstü 10 gedəcək, qalacaq bir dənə 2. 3-ü də 2-yə vuranda eləyəcək 6. Deməli, bir simvol 6 bitdi. Əlifbanın gücünü soruşdurursa, 6-nı da gətirib 2-nin qüvvətinə qaldıracam. O da olacaq 64. Kimə fikrimi düzgün çatdıra bilmədimsə, zəhmət olmasa desin, bir də izah edeyim. Mənim bu çatdı, amma fikrim 110-un yanında qalır. Hansıdır ki 110? 110, 111. Niyə müəllimə? Çünki müəyyən bir əlifba simvolu var. Onu biz X kimi götürmürük. Çünki müəyyən bir əlifba. Bilmirik axı onu. Müəyyən bir əlifba simvollarından istifadə etməklə 65536 dənə simvol yaratmaq olar. Onda tapmaq lazımdır. Görürsən simvolun bir dənəsi nə qədər imiş? Harflə düstururdu müəllimə? I bərabərdir. I bitinən 2 üstü I qədər nəsə yaratmaq olur. Bu da 2 üstü 65536 yaradıbsa, yəni 2 üstü 16 qədər yaradıb da. Deməli onda 16 bit imiş, 2 üstü 16 qədər yaradıb da. 2 üstü 16, bir simvol 16 bit olur. Bir simvol 16 bit olursa,
üzr istəyirəm, bir söz 16 bit olursa, 16 bitlə bir söz yaratma olursa, e, 216 qədər söz yaratma olar burada. Bir simvol 16 bitdir. Sözün də tərkibində 4 hərf var. 4 hərf 16 bitdirsə, hərfin biri 4 bitdir. Məsələn, baba sözü 16 bit yaddaşda yer tutubsa, hər hərf 4 bit olur da. Bir hərf 4 bitdir. Əlifbanın gücünü deyəndə də o 4-ü gətirib 2-nin qüvvətində qaldırır. Məsələn, 109-da da 1024 Rasim fərqli. ben onu bilirse necə yazmışam. Ben onu yazmışam. X'in üstü 4 beraber 2 üstü 16. Oradan da x'i tapmışam 16. X Eli üstü 4 tapmışam. bərabər 2 üstü 16. X-ın üstü 2-nin üstü 2 olacaq da onda. 2 üstü 16. Yok. Yəni belə Üstü burada 65536 216 Bəli, deməkdir də. bəli, 16 bit yani olacaq. x'in üstü Bölürsən 4 4-ə, beraber 2 4 üstü simvola. 16. O da bərabərdir 4-ə. Onda əlifbanın gücü kimi götürürsən, o da eləyir 16. 16. Yəni Bəli, sadədir əslində. İşıq tablosundakı lampalar iki vəziyyətlərdir, yanı yanmır. 78 lampamız varsa, 78-dən sonra gələn ilk 2-nin qüvvətinə yazılan ədəd tapmalıyıq. Bu 128-dir. o da 7. 7 elədiyinə görə bir simvol 7 bit olacaq. 7 bit. 2048 simvoldan ibarət olan mətn informasiyasında 20 fərqli hərf və 5 fərqli işarə var. Bu sualda səhvlik var, onu öncədən deyim. Burada kilobayt yox, kilobit olmalıdır. Kilobitlə ona cavab verilir. 20 fərqli hərf və 5 fərqli simvol varsa, işarə varsa, ümumi 25 fərqli simvol var. 25 fərqli simvolda bir simvol 5 bit yer tutacaq. 25-dən sonra gələn ilk 2-nin qüvvətinə yazılan 32 olduğuna görə. 32 2 üstü 5-dir. Bir simvol 5 bit tutursa, məndə 2048 simvolum varsa, 2048-i 2 üstü 11-i vuracam birinin həcminə 5 bitə. Kilobitə çevirəndə də 2 üstü 10-a böləcəm bunu. 2 üstü 11 ilə 2 üstü 10 gedəndə 2 qalır. 2-ni də 5-ə vuranda 10. 10 kilobit olacaq. C variantı. Kilobaytdan alınmır. Kilobaytı 2 üstü 13-ə bölürsən, bu da kəsir alınır. Kompüterin ünvan şiri 8 mərtəbəlidir. Hər bir mərtəbə ilə 2 fərqli siqnal ötürmək olar. Ən çox neçə fərqli ünvana siqnal çatar? 2 fərqli simvol ötürmək olarsa, bu da olacaq 2 üstü 8. Bu da eləyəcək 256. 3 fərq. Burada da 3 fərqli Nazim siqnal. müəllim, bəs yuxarıda biz 20-ni götürmədik axı. Biz 5-ə vurduq onu. Necə? 20-ni götürmədik axı. Harda mənim? 114-də. 114-də. Bence 25 simbol Mən elə götürdük. bil neyəsə gipnoz Orada, olmuşam. mən. orada 20 25 fərqli hərf də. var. 5 fərqli Bir də işarə bu- var. Yəni ümumi simvolların sayı 25 olur da müəllimə. Bir-birindən fərqlidir. 20 hərf, 5 fərqli işarə 25. Hə, müəllim. Hərf də, 32 kimi işarə də, bunlar götürürəm. hamısı simvol gedir axı, ümumi simvoldur. Bəli, bəli. 25 fərqli simvoldur, bir simvol 5 bit olacaq. 20 Bəli, 25 indi fərq, çatdım. bəli, 25-dən 32-yə yaxınlaşdığına görə. Bir simvol 5 bitdirsə, məndə 2048 simvolum var. 5-i vuracam 2048-ə, böləcəm 1024-ə. Çünki bitdən kilobitə 1024-ə bölmək lazımdır. Bu da eləyir 10. Bəli, bəli. 3 fərqli siqnal deyirsə 308 olacaq burada D variantı. Biz niyə görə hər şeyi 2-nin qüvvətində yazırıq? Ona görə ki, rəqəmsal informasiya hər şey 2 vəziyyətdədir. Ona görə 2-nin qüvvətində. Kompüter 2 ilə Bəli, kodlaşdırılır da. bəli. 3 İkili vəziyyətdə təfsir. olduğuna görə olanda 3 vəziyyətdə yazardıq. Yəni bu da 3 vəziyyət deyil, istisna hallar olur da bəzən. Onda 3 vəziyyət. 4 vəziyyət isə 4-ün üstündə, 5 vəziyyət isə 5-in üstündə. İnformasiyanın kodlaşdırması üçün LED lampalardan istifadə olunur. Hər bir LED lampa 5 fərqli vəziyyətdə ola bilir. Aha. 300 simvolu ifadə etmək üçün ən az neçə lampa LED lampa istifadə edilməlidir. Deməli biz tapmalıyıq ki 5 üstü x bərabərdir 300. Yəni 5-in üstü neçə 300 eləsin? 5-in üstü heç neçə 300 eləmir. O zaman 300-dən sonra gələn ilk 5-in qüvvətində yazılması mümkün olan ədəd tapmalıyıq. Deməli bu hansı ədəddir? 5 300-dən sonra ilk 5-in qüvvətinə yazılan ədəd 625 deyil. 4. 5 600 üstü 4. 625-dir, bəli. 625-də deməli
625, 500'ü 4 deməkdir, bəli. Bence benim 625 hardan oldu? 300-dən sonra gələn ilk 5-in qüvvətinə yazılan ədəd tapırıq müəllim. Deməli 5-in kubu 125-dir, 500-ü 4-də 625 eləyir. Elə olmur? Bəli, müəllim, elədir. Bəli. Düzdür, biz adətən 2-nin qüvvətində özündən sonra gələn ilk 2-yə qüvvətində yaxın olanları belə əzbərləmişik, rahat gəlir. 5 olanda biraz adam çaşır da, yəni 5 qüvvətinə işləmir ya adətən. Amma bəzən olur da, belə suallar olur. 500'ün 25 olsaydı 502'de 2 götürərdim. Nə bilim 125 olsaydı 3 götürərdim. Bu da deyir ki 300'dür. İndi bu iki vəziyyətdə olsaydı 300-dən sonra gələn ilk 2-nin qüvvətinə yazılan ədəd tapardıq. Bu da 5 son Xəyala müəllimə, kameranız açıqdır. 209 eləyərdi 512. Bu 5 vəziyyətdə olduğuna görə J 512 olacaq. 500'ün neçəsi olmalıdır? 300'dən sonra gələn ilk 5-in qüvvətinə yazılan ədəd 625'dir. 300'dən 625'e qədər heç bir ədədi 5-in qüvvətinə yazmaq olmur. 625'də 500'ü 4 olduğuna görə o zaman olacaq 4. Cavab oldu 4. Aydın oldu. Aydındır, hə. Aşağıdakı məlumatda verilmiş və baytlarla kodlanmış simvolların sayını tapın. Kamera açıqdır, Razim müəllimədə. Mən də Xəyali müəllimədə açıqdır kamera. Xəyala Mehdiyeva. Sizdə kamera Azim, açıqdır mənim. Azim müəllim. Bəli. Xəyala Mehdiyeva kameranız açıqdır. Bəli, buyurun müəllimə. Buyurun, kimsə sualı var idi. Razım müəllim bir şey Razım soruşmaq istəyirəm. müəllim, düz istəyirəm. Xahiş edirəm, bizdə hava çox şeydir. Mən megabaytdan götürmüşəm. Səs echo verir mənim sizin səsim. Mən başa düşmürəm. Sizdən artıq dərəcə xahiş edirəm. Bütün müəllimlərin səsini siz bağlayın, nə olar? Vallahi başa düşmürəm sizin səsinizi. Valla mənim müəllimlərin səsini baxlamaq. Vallahi mən başdan qoy. Və külək elədi ki, Allah dünyanı dağıdı. Sizin səs echo verir mənə. Həm kompüterdən qoşmuşam, həm ki, yəni başa düşmürəm. Heç birindən heç tanımıram. Echo verir səs. Bağlayın lan, ola yekim adamlarsınız, yekim müəllimlər. Müəllimə, elə ikisindən qoşulmusunuz deyə echo verir də. Birini bağlayın, onda echo verməyəcək. Birini qoşulmuşam, Wi-Fi ilə qoşulmuşam, birini megabaytla qoşulmuşam ki, hansı geçsə heç olmasa birində qalam. Yəni sual vermədiyimiz təqdirdə kameranı bağlayaq, yəni biraz anlayışla yanaşaq. Yəni mən əslində etik bilmirəm kimsə səsini bağlamağı. Yəni biz təbii ki, hamımız ziyalı insanlarıq. Yəni bir-birimizə hörmətlə yanaşır. Olur, bəzən olur ki, müəllim olur ki, qoşur ora, çıxır gedir işi ilə, Allah işinə band eləsin. Sadəcə ora qoşur, heç xəbəri yoxdur. Çağırırsan da bir eşitmir. Çünki o zaten orada deyil. Bəzən olur, indi Allah can sağlığı versin, yaşlı nəsil nümayəndələri biraz texnologiyadan başı çıxmır, ona görə belə alınır. Bax, bu dəfələrlə olub. Biz indi, belə deyim də, bu saatda ağır iş, yorğun saatdan sonra, yəni bu saatda biz bunu edirik və biz bunu YouTube-a qoyacaq ki, bu daha çox insan yararlansın. Bilmirəm, bəzən bilərəkdən ya bilməyərəkdən hansısa müəlliməmiz təsadüfən kameranı açıq qoyur. Və yaxud da ki, nə bilim, mikrofonu açıq qoyur, başlayır evdə müəyyən söz-söhbət, sonra mənə yazır ki, şəxsidə, ay müəllim, videomu biabır olmuşam, şagirdlərim görüb, nə bilim, xahiş edirəm onu sil. Və mən də təbii ki, indi etik bilmirəm yəni onu videonu silirəm və bizim əziyyətimiz hamısı gedir. Yəni bütün əziyyət, sizin də əziyyətiniz mənim dəfələrlə olur da, yəni yaşamışam bu halları. Ona görə də xahiş edirəm. Yəni bu dərsə qoşulmuşuqsa kameranı açmağa ehtiyac yoxdur. Ya əgər kimsə belə deyim də özünün düşməsini, orada YouTube-da görünməsini bir kompleks hesab eləmişsə problem yoxdur. Mən demirəm hamı məcbur bağlasın. Amma əgər sabah kimsə mənə yazacaqsa ki, müəllim videonu çək, valla silməyəcəm. Artıq çünki saat 11-ə qalıb, yəni yorğun arğın hər kəs ağır iş saatından çıxıb. Bunu ediriksə, qoy, yəni əziyyətimiz itməsin də, biraz məsuliyyətli olaq. Yəni belə şeylər olur, çox olur. Davam edək. Aşağıdakı məlumatda verilmiş və baytlarla kodlaşdırılmış müxtəlif simvolların sayını tapın. Baytlarla kodlaşdırılmış deyilsə, bir simvol 8 bit olur. Və biz burada ümumi sayı 8-ə böləcəyik və simvolların sayını tapacaq. Ümumi sayı nə qədərdir burada? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21,
22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40. 40'ı da 80'de 5 tane. İmum sayı istəyir də. Bizdən eyni olanların fərqli olanları istəmir ki. Fərqli deyil, Müxtəlif razı soruşuluyor, razı Müxtəlif deyil orada. Necə? Müxtəlif deyil. Hə, Bir dənə eyni simvolumuz var. müxtəlif deyirsə, o zaman biz bunu mütləq bölməliyik. Bir dənə eyni simvolumuz var orada. Hə, onu da bölək. Mən elə bildim ümumi istəyir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Buradan bölürəm. 1, 2, 3, 4, 5, 6, 7, 8. Buradan bölürəm. 1, 2, 3, 4, 5, 6, 7, 8. Buradan bölürəm. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bunu da buradan bölürəm. Bu da 8. İndi bunları hamısı 0, 1 olduğuna görə bəzən adamın gözü aldadır. Şərt olaraq buna bir A deyəcəm. Nazim müəllim, birinci ilə üçüncü eynidir. Üçüncü eynidirsə, onda buna da A. Onda 4 dənə oluşur. Buna da A. Sonra eyni olan varmı? 0, 1. Yox. 4 dənə Razı müəllimə danışında. Sizin səsiz Allah haqqı imkan vermir. 0, 1, 1, 2, 3, 4, 5. Buna bir B deyim. Buna oxşayan yoxdur ki. Yoxdur məncə. Yoxdur. Sonra bu bir C'dir. 111, 0, 11. Buna da oxşayan yoxdur. Bu da bir D olsun. Müxtəlif simvolların sayını deyirsə, A simvolu 2 dəfə təkrarlandı da, o zaman onu bir dəfə götürəcəm. 1, 2, 3, 4. Müxtəlif simvolların sayı olacaq 4 dənə. Çünki belə bir söz aldıq biz burada. A, B, A, C, D. A, B bu A-nı saymırıq. Müxtəlif deyir axı. 1, 2, 3, 4. Olur 4 dənə. Burada da eyni simvolların sayını istəyir bizə. Eyni, səhv eləmirəmsə eyni rəqəmdir. Eyni simvolların sayı bir dənə. Bir dənə. Çünki onun da içi kakosdur. Müəlliməm, xəyali müəlliməm, bağlayın mikrofonu, xahiş edirəm. Olacaq bir dənə. Nazim müəllim, eyni simvolu olanda bir dənə olur, iki dənə. 2 dənə niyə? İkisi bir sayılmaz. 2 dənədir də. A'lar eyni Cavabdan simvol 2 verilir. da. Onda 2-dir. Eyni simvolların sayını. Eyni simvol, Bəli, eyni simvol 2 dənədir. A hərfi 2 dənə A var da orada. eyni simvolların sayı hər 2 dənə istəyirəm, bəli. Eyni simvolların sayı. Deyək, müxtəlif simvolların sayı. Ümumi 1, 2, 3, 4, 5 simvolumuz var. 4'ü müxtəlifsə biri eyni olmalıdır da. Eyni olan bir dənə A. Hətta eyni olanların sayı A 2 dənədir. A'dan 2 dənə olur. Razım müəllim. Mənə elə gəlir 118-də 3 deyə cavab C olmalıdır. Niyə? Müxtəlif soruşur bizdən. Müxtəlifləri Orada ikisi eyni daxı. Bəlkə səhv verirəm. Özüm də həmişə çaşıram bunlarda. 2 dənədir. Müəllim düz deyir. 2 dənədir. Bax 2 dənə A Cavablar hərfi. müəllimə Dedim. düz deyirəm. Yox, Müəllimə düz deyir, düz deyir. 118-də. Müxtəlif simvolların sayını. Bir dəqiqə. Razım müəllim, siz onlardan birini götürsə, Mənim Yox. cavab 4-dür. Təkrarlanmayan, Ofel müəllimə, təkrarlanmayan desəydi, Cavabda müəllim 4-dür deyə bəncə. təkrarlanmayan desəydi, hə. hə. Orada Təkrarlanmayan, çaşıram həmişə mən. hə. Təkrarlanmayan deyə bilər. Təkrarlanan deyə bilər, müxtəlif eyni. Müxtəlif deyirsə, təkrarlananı bir dəfə götürürük. Təkrarlanmayan deyirsə, təkrarlananı ümumiyyətlə götürmürük. Məsələn, biz A, B, A, C, D. Təkrarlanmayan desəydik, B-ni götürərdik, C-ni götürərdik, D-ni götürərdik. Bunlar təkrarlanmır. Təkrarlanan deyirsə, təkrarlananların sayı olsaydı, A-nın sayı 2 dənə. Amma müxtəlif dediyinə görə A-nı təkrarlananı bir dəfə götürürük. Yarım baytlar Müəllim, onda eyni simvolun sayı bir dənədir axı. necə? Axşamınız bir xeyir dənə müəllimə. oldu, Burada müəllim. 118-də D variantı da axı 4-dür. 4 2 götürmüşük. dənə A olur burada. Bəli, burada 2 dənə A var. Biz də 4 götürmüşük də mənim. 4. Bəli, bir də 19-da da 2 B variantı 2 deyil. Mən onu tapmışam. Ona görə deyirəm. 119-da B variantı.
Mənim iki Mənimdə dənə də A olursa o bir dənə götürülmür. mənim 2 dənə də düzdür. Birini götürmüşük də, bəli, bir. Təkrarlanmayan Belə razı müəllim. yox. İki dənə A, iki dənə B olsaydı hər ikisindən, onda 2 götürmürük biz. Müəllimə baxır sualı Belə olanda siz o vaxt demişdiniz bir dənə götürürdük. Mən müəllim elə bilirdim. sualın quruluşu var da. Müxtəlif simvolların sayını soruşa bilər, eyni simvolların sayını soruşa bilər, təkrarlananları soruşa bilər, təkrarlanmayanları soruşa bilər. Təkrarlanan deyirsə, bizim biz bir dənə A-nı götürəcəyik. A təkrarlanır. Məsələn, təkrarlanmayan desəydi, götürəcəkdik B, C, D. Müxtəlif desəydi A, B, C, D. İkinci A-nı yox. Eyni simvollu deyir, o iki dənə Sual ona olmalı. aid. Eyni O simvolların 2 sayı. dənə olur da müəllim. Eyni simvol Yəni A-nın eyni sayı iki simvollar 2 dənə. dənədir orada. Bəli, düzdür. O üçün mən də yorğunam, biraz qarışdırdım. Burada Mən də da çox xatırlayıram. Qoyun Razı müəllim cavab versin suala. aşağıdakı məlumatda verilmiş və yarımbaytlarla kodlaşdırılmış təkrarlanmayan simvolların sayını istəyir. Bunu da yarımbaytlarla kodlaşdırılmış deyilsə, sağdan sola 4-4 ayıracaq. 4-4 bölünməlidir, Bəli. bəli. Çünki baytın yarısı 4 bitdir. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. Bu da 4. Buna bir A deyək. 0, 100 olan var mı hardasa? 0, 100. Yoxdur deyəsən. Buna bir B. 0, 0, 10. Deyəsən yoxdur axı. 0, 0, 10 yoxdur ümumiyyətlə. 10, 10 var. Bu C olsun. 10, 10. Bu da C'dir. 10, 10. Bu da C'dir. 0, 1, 10. Bu bir D olsun. 0, 1, 10. Yoxdur. Sonra 11, 0, 1 E olsun. Bu da F olsun. İndi bizə nəyə soruşur? Təkrarlanmayan soruşur, hə? Hansı təkrarlanır burada? Burada C B təkrarlanır. təkrarlanır. Təkrarlanmayan hansıdır? A təkrarlanmır, B təkrarlanmır, D D. təkrarlanmır, F təkrarlanmır. 1, 2, 3, 4. Cavab olur 4. Bəs Y Razı müəllim, Y-də təkrarlanmır. Y də var orada. Bəli, D-dən sonra Y var. 5 simbol var burada. Tekrarlanmayan 5 simboldur. 8 simbol da ondan 3'ü tekrarlanır. 5'i Bəli, tekrarlanır. orada E variantı. E-ni də yazmalıyıq. Bu E hərfi də yazmısınız. Ey Razı müəllim, onu da yazmalıyıq. C yazılı deyir, Razı müəllim variantı. Onun üstündə yazmısınız ki. D ile C'nin Hə, arasında E də var, E'dir. düz deyirsiz. Bəli, bu gözümdən qaçdı. Bəli, düz deyirsiz. Bax, təkrarlanmayan dediyinə görə təkrarlananı ümumiyyətlə götürməlidik. Amma müxtəlif desəydi, o C var idi, onu bir dəfə götürərdik. Müxtəliflə təkrarlanmayan eyni məna vermir. Müxtəlif simvolların sayını tapın desək, təkrarlananı bir dəfə götürürük. Təkrarlanmayan desə, ümumiyyətlə təkrarlananı götürmürük. Təkrarlanan desə, təkrarlanmayanları götürmürük. Burada da 64 simvol əlifba ilə kodlaşdırılmışdır. Sağdan sola 6-6 ayıracaq. Müxtəlif simvolların sayını tapın desə, təkrarlanan bir dəfə götürəcək müəllimlər. Bu sualları məncə ötürək də eyni suallar. Vaxtımız azdır, daha fərqli tiplərə baxaq. İnformatika sözünün yaddaşda saxlanması üçün nə qədər yer tələb olunur? ASCII standartında bir simvol 1 baytdır. 11 simvolumuz var, edir 11 bayt. Cavablarda 11 bayt yoxdur. 11 bayt yoxdur. Niyə yoxdur? 88 bit var əvəzində. Bəli, 1 Bu da bayt. bitmir hesabla. Bəli. İnformasiya prosesi ifadəsi üçün nə qədər yaddaşda yer alırlar? Yenə də ASCII sistemində. Deməli, informasiya 130-dan başlayaq da Razi müəllim. 130, 130-a kimi eyni şeylər təkrarlanan. olsun 130 yaxşı. Hər bəlkə Oracan yəni eyni şeylərdir. kimisinsə bəlkə qaranlıq qalan var. Mən istəyirəm hər kəsin maraqlarının təmin olunsun. Yəni heç kim etiraz eləmirsə, bunlar sadədir də. ASCII isə sayıb 1-ə vuracaq, Unicode-sa 2-yə vuracaq. Sadə suallardır. 130. 5 səhifəli məlumat yaddaşda 8775 bayt yer tutur. 15 sətir olarsa
bir səhifədə neçə simvol var? Deməli, həcmi tapmaq üçün 8775 baytı böləcəm nəyə? 5 vurulsun 15-ə. 5 vurulsun 15-ə. Yəni 75-ə. 8775 baytı da böləcəm 75-ə. Bu da düşəcək. Bir dəqiqə bölək gör, nə qədər düşür? 117 düşünür. 117. Bəli. 8775-i də 75-ə böləndə 75-ə böləndə 117 düşəcək. Bu deyəcək. Deməli, Y variantı. Məlumatın yazılması üçün hər səhifədə 25 sətir olmaqla 3 səhifə istifadə olunmuşdur. Hər səhifədə 60 simvol olarsa, həmin məlumatın həcmi nə qədər olar? Vuracaq bir-birinə 25 vurulsun 3, 60. 60 vurulsun 3 bayt. Və bu da bərabərdir. 25-i 3-ə vuracam 75. 75-i də 60-a vurmaq lazımdır. 75-i də 60-a vuranda 75 vurulsun 60 eləyəcək 4500 bayt. Bu eləyəcək A variantı. Mətn yaddaşda 120 bayt yer tutur. Mətndə neçə simvol var? Askıda bir simvol 1 bayt olduğuna görə 120 bayt ilə 120 simvoldur D variantı. Mətn yaddaşda 80 bit yer tutur. Mətn neçə simvoldan ibarətdir? Askıda bir simvol 8 bitdir. 80 bit və ya 10 bayt. Askıda bir simvol 1 bayt olduğuna görə burada 10 dənə simvol var. Mətn yaddaşda 7 kilobayt yer tutur. Neçə simvoldan ibarətdir? Deməli, 7-ni vuracam 1024-ə böləcəm. 1024-ə vuracam 1024-ə. 1024-ə 7-yə vuracam 7168. Çünki bir simvol 1 baytdırsa 7 kilobaytda 7 vurulsun 1024-dür də bu qədər bayt eləyəcək. Razı müəllim, üzr istəyirəm. 133-də nəyə görə 10 aldıq? 80-i 8-ə böldük də, qayıtdıq 10 aldıq, hə? 80 biti, bəli. 10 bayt. Askıda bir simvol 8 bitdir də. Biri 8 Bəli. manatdan nə x qədər kitab almışam, 80 manat pul vermişim. Deməli 10 dənə kitab almışam da müəllim. 80-i 8-ə böləcəm. Razı müəllim, Unicode desə demək 16-ya bölürük də. Bəli, təbii ki. 8-ci say sistemində verilmiş ədədin informasiya miqdarı nə qədərdir? 8-ci say sistemində bir simvol 3 bitdir. Bu da 2 rəqəmli ədəddir. Hərəsi 3 bitdən yəni 6 bit C variantı. Mətn 128 simvoldan ibarətdir. Mətn kompüterin yaddaşında nə qədər yer tutar? ASCII Unicode standartı demədiyinə görə, indi belə bir yanlış məlumat var. Təəssüflər olsun ki, bu məlumat hələ də var. Amma əslində doğru deyil ki, əgər standart müəyyən edilməyibsə, onu ASCII ilə götürün. Bu kökündən səhv bir fikirdir. Amma indi tanıyın, başqa yəqin müəllim də elə bunu düşünərək bu məntiqlə yazıb. Standartı qoymayıbsa, onda biz onu ASCII ilə götürəcəyik. ASCII-də bir simvol 1 bayt olduğuna görə olacaq 128 bayt. Sənədin hər səhifəsində 32 sətir və hər sətirdə isə 256 simvol var. Unicode sistemində kodlaşdırılmış mətn 1024 səhifədən ibarətdir. Yaddaşda neçə kilobayt yer tutar? Deməli, yaddaşda həcm tapmaq üçün hamısını vururuq bir-birinə də. 2/5 vurulsun 256, 2/8 vurulsun 2/10 səhifəmiz var və Unicode-da vurulsa 2/2 bayta vuracam və bu cəmi də böləcəm 2/10 bayta. 2/5, 8, 10, 21. 2/21 bir dəqiqə baxaq. 250, 32, 2/5, 2/8, 13. Unicode-da vuranda niyə səhv yazdıq biz bunu? Unicode-da vuranda 1, 14, 2/10, 24. 24 bölünsün 10-a, 2/14. Bu deyil A variantı. Bölünsün 10-a, 2/10-a. 13, 23, 24. Burada birdir də. Bəli. Razı müəllim, Unicode dediyinə görə 2 bayta vurduq Bəli. və 210-a böldük ki, nəyə keçirik? Hə, bitdən C-yə keçirik. Baytdan kilobayta keçdik müəllimə. Cavab kilobayt. Belə baytdan kilobayta. Bir səhifəlik informasiya yaddaşda nə qədərdir bu? 258 bayt yer tutur. Birinci səhifədəki informasiyanın həcmi 2-dən 2 dəfə çoxdur.
və yaxud buna tiplə uyğun məsələ var idi. Birinci səhifə, ikinci səhifə, ümumidə 258 byte. Birinci səhifədə x məlumat var, x byte var. İkinci səhifədə 2x var. Birinci səhifədə informasiya həcmi, ikinci 16. səhifədə 2x çoxdur. İkisinin biri 3x 86, bərabər 72. 258, x bərabər Müəllim, birinci səhifə çox deyil ki, ikincidən. düz deyirsən. 2x olmalıdır da. Bəli. 258'de ikinciden. 2x, bu da x. 258-də 3-ə böləndə, deməli 25 3-ə 7 dəfə. 8 dəfə. 8 24. 86. 86. Demək, burada 86 byte informasiya var. Burada 172 byte 172. var. Bizdən nəyə soruşur? Neçə simvol var? ASCII standartında olduğuna görə ASCII-də bir simvol 1 byte-sa 172 byte-a 172 simvol yerləşər. Unicode olsaydı bu 170-ni 2-yə bölərdim. Müəssisənin işçiləri haqqında məlumat 16 megabayt yaddaşı əhatə edir. Hər işçi haqqında məlumat 8 səhifəlidir, 32 sətirdən ibarətdir, 64 simvolu var. Deməli, 16 megabaytı böləcəm yerdə qalanların hasilinə. 16 vurulsun 2 üstü 10-u, 20-ni megabaytdan bayta çevirirəmsə 20-yə vuracam. Böləcəm nəyə? 8 səhifədə 2 üstü 3 vurulsun 32 sətri var 2 üstü 5 vurulsun 64 də simvol var 2 üstü 6. Razı müəllim, 16 2 üstü 4 yazmaq olar. Olar, bəli. 2 üstü 24 bölünsün 2 üstü 3, 5, 8, 6 da 14. 2 üstü 24, 2 üstü 14'e böləndə 2 üstü 13'ü bu da edir 1024 Y variantı. Mətin failinin tutumu 320 kilobaytdır. 32 sətri olan kitabdan ibarətdir. 64 simvolu var. 7 səhifəsi var. 320 baytı, kilobaytı. 320 vurulsun 2 üstü 10'u. Böləcəm yer 32, 2 üstü 5. O da vurulsun 64, 2 üstü 6. 2 üstü 6. 32, 64 yazdı ASCII. Belə eləyək də, gəlin burada 320 ilə 32-ni ixtisar edək. Burada 10 qalacaq. 2 üstü 6 ilə də 10 gedir. Burada 4 qalacaq. Bu da eləyəcək 10 vurulsun 2 üstü 4. 16. Bu da eləyəcək 160. Nə aydın olması deyilməlidir. Aydındır. Bəli, müəllim. Orta hesabda 20 kilobayt tutuma malikdir. 64 simvol olmaqla 40 sətirdən ibarətdir. Deməli 20 kilobaytı 20 vurulsun 2 üstü 10'u böləcəm 64 2 üstü 6 vurulsun 40 sətrə 40'a. 40 ilə 20 ixtisar gedər 1 dəfə 2 dəfə. Aşağıda qalar 2 üstü 7, yuxarıda qalar 2 üstü 10. 2 üstü 7'nin də 2 üstü 10'a böləndə 2 üstü 3 düşər. Bu da eləyər 8. Cavab olur C variantı. Onda 5 kilobaytlıq məlumat 4096 simvoldan ibarətdir. Məlumatın yazıldığı əlifbanın simvollarının sayını tapın. 2.5 kilobaytı biz bayta gətirib 4090 bitə mi gətirək? Bitə gətirək. 2.5'i yazaq 2,5 vurulsun 2 üstü 13'ə. 4096 da 2 üstü 12 deməkdir. Bu da qalıb 2. 2.5'i də 2'yə vuranda 5 bit. Deməli, bir simvol 5 bitdirsə, əlifbanın da gücünü soruşursa 2 üstü 5 eləyir. Bu da eləyir 32. 12'lik vahidlə kodlaşdıra bilən ədədlərin maksimal sayını tapın. 10 bitlə 2 üstü 10 qədər simvol kodlaşdırma olar. Bu da 16024. 16 bitlə nə qədər ən böyük natural ədəd? 65535. Oradan 1 çıxırıq.
Çünki 0 natural ədədlərə daxil deyil. 65.500 simvol desəydi 216 deyərdik. 65.536. Rəqəm desəydi həmçinin. Amma ədəd dediyinə görə biri çıxır o. Natural ədəd dediyinə görə. Ha, tam ədəd, həqiqi ədəd, kompleks, irrasional ədəd çıxmırıq. Natural deyəndə birini çıxırıq. Bir baytla yaddaşda nəyi təsvir etmək olar? İkili say sisteminin bir rəqəmini 0 və ya 1-i. Vaxtımız azdır, istəyirəm 150-yə çatdıram bunu. Simvollar əməli yaddaşda nə ilə ifadə olunur? İkili kodlarla. 5 bitli ən son neçə simvol kodlaşdırma olar? 2/5. 64 simvol əlifba ilə yazılmış məlumat 20 simvoldan ibarətdir. 64 simvol əlifbada bir simvol 6 bitdi. Məndə 20 simvolum var. 6-nı vuracam 20-yə, böləcəm 8-ə. Baytdan ifadə edin deyir. 120 ilə 8-ə məndə 15 düşür. 10 müxtəlif simvol kodlaşdırması üçün ən az neçə bit lazımdır? Ondan sonra gələn ilk ikinin qüvvətinə olan ədəd tapırıq. O da 16-dır, 4 bit. 64 simvol bir sistemdə bir simvolun həcmi nə qədərdir? 64 206-na görə 6 bit olur. Müəllimlər, vaxtımız bitir. Hər birinizə təşəkkür edirəm. Sağ olun, Allah amanda olun. İnşallah Allahın izni ilə gəl. Çox sağ olun. Görünüşü yenə görüşəcəyik. Sağ Gecə olun. Sağ olun. YouTube'da videoya like qoyun ki, daha çox insan görsün, yararlansın. Gecəniz xeyrə qalsın. Allah amanda olun. Sağ olun. Sağ olun. Sağ olun.